Salam uşaqlar, bugünkü dərsimiz olacaq 10-luq kəsir, Namazov səhifə 115-də kitab şırıqlara baxaq. Düzbucaqlı rəngləmi hissələrini 10-luq kəsirlə yazın. Birinci, 10 dənə deməli hissəyə bölübdü. Bunun neçəsini rəhliyibdi? 4 dənəsini rəhliyib, düz 10-da 4. Bunu biz necə keçirik 10-luq kəsir uşaqlar? 4 10-a bölünmür, düzdür. Yəni 4-ün içində 10 yoxdur, biz bilirik ki. Kəsir xətti bölmə deməkdir. 4 10-a bölünmədiyi üçün yazıram 0 tam. Burada neçə 0 var? 1-dən. Deməli, burada 1 ədəd olmalıdır. Yazıram 4. Və ya düzdür. Bölünmədiyi üçün 0 tam. Bax, 4 gəlib bu 0-a yerləşdi. Yerdə heç nə qalmır ki? Yazıram 0 tam onda 4. İkinciyə baxaq. Deməli, 2 dənəsi tam dolub. Üçüncüdə isə onunla 2, deməli 2, 4, 6, 8 doldu. Bunu yazarıq. Deməli ikinci 2 tam, 10-da 8. Bərabərdir. Tamı var artıq bunun yazıram. 2 tam. Neçə 0 var? 1 0. 1 ədəd olmalıdır. Düzdür, ona görə yazıram. 8. Üçüncü 1 tam, 10-da 7. Tamı var 1, yazıram 1 tam. 1 0 olduğu üçün 1 ədəd yazılmalıdır. Onda 7. Digəri 4-cü. Onda 8. Bu da bərabərdir. 8 10-a bölünmür. Həm də bunun tamı yoxdur, düzdür. Yazıram 0 tam. 1 0 olduğu üçün yazıram 8. Keçin uşaqlar, ikinci tapşırıq. 10-luq kəsir şəklində yazın. Gəlin yazaq. Tam, onda 7. 5 tam, %32. Sonra %23. 95 tam, %3. Bunları çevirin. Tamı neçədir uşaqlar? 3 yazıram. 3 tam. 7. Neçə 0 var? 1 0. 1 ədəd yazıram. Yazıram neçə? 7. İçəri. 5 tam. 2 0 olduğu üçün 2 xəttimi çəkirəm. Yazıram 32. 5 tam %32. 23 yüzə bölünmür. 0 tam. 2 0 olduğu üçün 2 xəttimi çəkdim. 23. 95 tamım var. 95 tam. 2 xəttim var. Çəkdim. 3 yazılır. Amma burada nə olar? 0. Yəni boşluğa həmişə 0 yazılır. Oxunur. 95 tam %3. Sonra 2 tam 1000-də 113 bərabər. 2 tam 3 sıfır olduğu üçün 3 xətt çəkirəm. 113 və ya 3 bu sıfıra, 1 bu sıfıra, 1 bu sıfıra gedir. Yerdə heç nə qalmır, düzdür. Sonra keçək 8 tam 10000-də 103. Səkkizdən 10.000-də 103 bərabərdir. 8 tam 10.000-də 4 dənə 0 var axı. Düzdür. 103-ü yerləşdirdim. Yerdə 1 dənə 0-ım qaldı. 73 tam 10.000-də 8. 73 tamı yazdım. 4 dənə 0-ım var. 4 dənə xəttimi çəkdim. 8-i yerləşdirdim. Boş qalan hissələrimi nə yazıram? 0. Sonra 2 tam %47. Bu da bərabər. 2 tam 0-ın sayı qədər xəttimi çəkdim. 47. 3 tam 1000-də 97. 3 tam 3 dənə xəttimi çəkdim, yazdım 97. Boşluğa da nə yazıram? 0 olur 3 tam 1000-də 97. Sonra 15 tam onda 1-ə baxaq. 15 tam onda 1 bərabər. 15, 1 sıfırım olduğu üçün elə olur 1. 6 tam %3. 6 tam 2 xətt çəkirəm. Neçədir? 3. Boşluğa da nə yazıram? 0 olur 6 tam. 3. 8 tam onda 6. 8 tam 6, 10'da 6, 9 tam
Minde 171. Bu da beraberdi. 9 tam. 171'i yazıram. Hiçbir sıfıra ihtiyaç yoktu. 9 tam minde 171. Sonuncusu 18 tam. Minde 9. Bu da beraber. 18 tam 3 tane xəttimi çəkdim, 9'u yazdım. Yerlərinə nə yazacağım? 2 tane 0. Olur 18 tam mində 9. İndi keçək digərlərinə. Hamısı 10'a bölünmədi. İlərki dərslərimizdə artıq biz 10'a 100'ə 1000'ə bölünmənin rahat üsulunu da keçəyik. 10'da 37. Bu nə deməkdir? Necə mən bunu onluq kəsirə çevirirəm? Bundan əvvəl yazdım uşaqlar, məsələn, 10'da 4. Yazırdım 0 tam. Niyə? Çünki 4 10'a bölünmürdü. Onun görə 0. 4'ün içində 10 0'dandı. Onun görə yazırdım 0 tam. Yoxdur için. Amma burada 37'in içində 10 neçədən olur? 3'dən. Ona görə yazıram. 3 tam. Bir dənə xətt olduğu üçün yazıram. 7. Və ya uşaqlar, bunu belə de rahat yadınızda saxlaya bilərsiniz. 7 bu sıfıra daxil olur. Yerdə nə qalır? 3 tam 10'da 7. Sonra 10'da 99. 99'un içində 10 neçə dənədir? 9 dənə. 9 tam 10'da 9. Və ya 9 bu sıfıra yerləşsə, yerdə nə qalır? 9 tam. Baxaq. 55063'ü bölüb 100'ə. Bu sıfır tam ola bilməz, çünki 5063 100'ə bölünür. Düzdür. Bu 3 bu 0'ın içində, 6 0'ın içində yerdə nə qaldı? 50. Yazıram 50 tam. %63. 5555 bölürəm 1000'ə. Hərəsini 1 0'da birləşdirdim. Düzdür. Yerdə nə qaldı? 5 tam. 1000'də 555. 1000'də 400. 4007. Baxın, 7, 0, 0 birləşdirdim. 4'ü birləşdirməyə bir sıfırım yoxdur ki, qalır 4 tam, 1000'də 7. İndi, bunu sonraki dərslərimizdə uşaqlar, bu 10'a 100'ə 1000'ə bölməyi bir cürlə bərabər öyrənəcək. Yazırıq, 100'də 909. 9, 0 yerləşdi yerdə nə qaldı? 9 tam. %9. %83. 8 ilə 3 yerləşdi yerdə heç nə qalmadı ki? Ona görə yazırıq. 0 tam. %83. Və ya 83 100'ə bölünmədiyi üçün yazıram. 0 tam. 8013 böl 1000. Bərabər. 3, 1, 0 yerləşdi yerdə nə qaldı? 8 tam. 1000'də 13. Keçək. Ədədləri onluq kəsir kəsicində yaz. Yazaq. 3 tam 4-də biz. 3 tam 10'da dediyi üçün 10'da neçə sıfır var? 1 sıfır var. 1 xətt çəkdim. 10'da 7 yazdım. Sonra 15 tam 100'də deyil. 100'də 2 sıfır olduğu üçün 2 xətt çəkirəm. %13. 22 tam 100'də 2 xətt çəkdim. 85. 0 tam 1000'də 53. 0 tam 1000 dediği için 3 tane xəttimi çəkdim. 53 deyir. Boşluğa ne yazıram? 0. 2 tam 10.000'də 103. 10.000'də 0 var. 4 yazıram. 103. Boşluğa ne yazıram? 0. 1 tam 10'da dediği için 1 0 1 xətt çəkirəm. 10'da 6. Sonra keçək. 5-ci tapşırıq. Beş. 83 böl 10. Yadımızda saxlayırıq uşaqlar. Tam ədədi 10'a 100'ə 1000'ə böləndə və ya 10'luq kəsri böl. Vergül 0'ın sayı qədər sola çəkilir. Necə? Necə 0 var? 1. Burada da vergül 83'ün yanındadır. Çünki biz ondan sonra 0'da deyə yazmırıq. Vergülü 1 vahid sola çəkirəm. Aparsam neçəyə düşər? 8'ə. Olar cavab 8 tam. Onda 3. 903'ü bölürəm 100'ə. Bərabərdir. 2 sıfırım var. Düzdür. 1, 2. Vergülüm qoyular. 9 tam 100'də
3. Və ya uşaqlar, bunu belə də yaza bilərsiniz. Kəsrə çevirərəm. 100. 3 ilə 0 yerləşdirdi. Nə qaldı? 9 tam 100-də 3. Yəni, müxtəlif yollarla yaza bilərsiniz. Amma bu şərt əsas qaydasıdır. Çünki 100-ə bölünəndə vericiyə 0-ın sayı qədər sola hərəkət edir. Yəni, sola çəkirik. Sonra, əslində çox asandı 10-a 100-ə 1000-ə bölmək. 8352 bölmə. 0-ın sayına baxıram. 1, 2, 3. 1, 2, 3 vahiddən sonra nə qoyuram? Vergül. 8 tam 1000-də 352. Sonra 506 böl 100. 1, 2. Olur 5 tam 6. 7556 böl 10.000. Gəlin buna baxaq. 1, 2, 3, 4. 1, 2, 3, 4 vahid getdim. Heç nə qalmadı axı əlimdə. Düzdür. Yazıram. 0 tam 7556. Sonra 801 böl 1000. Yenə. Bir deyim. 1, 2, 3. 1, 2, 3 addım getdim. Heç nə qalmadı axı. Yazıram 0 tam 1000-də 801. 6-ya keçək. Vermiş ədədləri adi kəsr şəklində yazın. Sonra düzgün olmayan kəsrlərin tam hissələrini ayırın və nəticəni onluq kəsr şəklində yazın. Yazaq. Mən kəsr şəklində yazsam yazacağım. 10-da 97. Düzdür. 0-ı yerləşdirsəm eləyəcək. 9 tam 10-da 7. 1258 böl 100. Kəsr xəttini yazaq. Bərabərdir. 8, 5 yerləşdi olar. 12 tam 158. Və ya uşaqlar, ya belə də yaza bilərik birbaşa. Sadəcə bizə kəsrə çevir deyir deyə belə yazırıq. 1, 2, 1, 2, 2 vahid çevirib 12 tam 158-də yaza bilərsiniz. Bir daha deyirəm. Sadəcə bizə deyir kəsr şəklini yaz. Ona görə belə yazırıq. 783 böl 100. 2 dənə var deyə burada da 1, 2. Nə olur? 7 tam 83. 25109 10000 9015. Hamısı yerləşdi. Yerdə nə qaldı? 2 tam 5109. Yəni burada da eyni qaydanı tətbiq edirik də. 4 dənə 0 yoxdur. 4 də vahid getdi sola. Düşür 2 tam. Keçir uşaqlar. 5-ci. 32 böl 100. 3-də 2-də getdi. Olur 0 tam 32. 8113 böl 1000. Bərabər. 3, 1, 8. Yerdə nə qaldı? 8 tam 1000-də 113. Keçək 7-yə. 10 cm ifadə edin. Onluq kəsr şəklində yazın. 312 cm. Mən 10 cm keçirmək üçün 10-a bölməliyəm. Düzdür. Yazaram. 10-da 312. Və ya yazaram. 312 böl 10. Yəni, hər ikisini yaza bilərsiniz. Bu da bərabərdir. 2 burada yerləşdi. Olar. 31. Tam 10-da 2 desimetr. 27 millimetr desimetre deyir. 100 olmalı. 27-ni bölərəm 100-ə. 7 2 yerləşir. 0 tam 27 desimetr. 92 santimetr. 10-da 92. 2 yerləşsə 9 tam 10-da 2 desimetr. 134 millimetr. 134-ü 100-ə bölürük. 4, 3 yerləşir. 1 tam 134 desimetr. 3 metr, 7 santimetr. Neçə desimetrdir? Deməli, 3 metrim neçə desimetrdir? 30 desimetrdir. 7 santimetrim də 7-ni 10-a bölməliyəm. Yəni, 30 tam 10-da 7.
7 keçər olar 30-dan. Onda 7 desimetr. Beləcə 3 santimetri desimetri. Metri desimetrə çevirdim. Belə də 30. Sonra da 7 santimetri desimetrə çevirdim. Bu da elir 10'da 7. Cavabım olur. 30 tam 10'da 7. 5 metr 13 santim bərabər. 5 metri desimetrə çevirsəm 50. Üstə gələk. 13 santimetri də desimetrə çevirsəm olacaq 10'da 13. Bu da bərabərdir. 10'da 13'ü də çevirsəm deməli onluq kəsrə. Bu deyiliyə. 50 üstə gələk. 1 tam 10'da 3. Düzdür? Bu deyiliyər. 51 tam 10'da 3 desimetr. Tonla ifadə edin. Keçək 8'ə. 287 kilogram neçə tondur? Biz bilirik ki, bizim bir tonumuz 1000 kilogramdır. 287-ni bölək 1000-ə. 7, 8, 2. Yerdə nə qaldı? 0 tam 1000-də 287. 89-u bölək 1000-ə. 8 ilə 9 yerləşdi. Yerdə nə qaldı? 0 tam 1000-də 89. 4195. Bölürəm. 1000-ə. 5, 9, 1. 4 tam 1000-də 195. 3067 bölməyin. 7, 6, 0. 3 tam 1000-də 67. Son iki dənəsinə baxaq. 8-ci tapşırıqda. Əlli 8173 böl 1000. 3, 7, 1 yerdə qaldı. 58 tam 173. 83707 böl 1000. 7, 0, 7. 83 tam 707. Keçir uşaqlar. Sonuncu tapşırığımıza 9-a. Adi kəsirləri, məxrəcləri 10 və 100 olan bərabər kəsirləri ifadə etməklə onluq kəsrə çevir. 4-də 1. Mən 4-ü 25-ə vursam, mənim məxrəcim 100 eləyər, düzdür. 4-ü də 25-ə vurum, 1-ü də 25-ə vurum. Eləyir 100-də 25. Onluq kəsrə çevirsəm 5 və 2, 0 tam 100-də 25. Ya da uşaqlar, 2 0 yoxdur burada. Deməli, vecudən sonra 2 ədəd olmalıdır. Elə də yaza bilərsiniz. 25-də 2. Məxrəc 100 olmalıdır. Neçəyə vurarım? 4-də. 100-də 8. Bu da bərabər. 8 yerləşdi. 0-dan 100-də 8. 20-də 9. Məxrəci 100-ə tamamlasam. 20-ni 5-ə vurarım. Tez 9-u da 5-ə vurarım. 100-də 45. 5 və 0 yerləşdi. Yerdə heç nə qalmadı. 0-dan 100-də 45. Keçək 5-də 4-də. 5-də 4. 10-a tamamlasam. 2-yə vuraram. 10-da 8. 8-i yerləşdirsəm eləyər 0, 10-da 8. 25-də 7. 100-ə tamamlayaram. Vur 4, vur 4. 100-də 28. 0 tam %28. 20-də 17. Yenə bunu da 100-ə tamamlayaram uşaqlar. Vuraram 5-ə. Bu da eləyər 5, 85. 5 ilə 8-i birləşdirsək 0 tam %85 olur. Sağ olun uşaqlar.